Xəzər və Suraxanı rayonları ərazisində Kükçüdə aparılan əsaslı təmir işləri yekunlaşdırılıb. İşlərin aparıldığı Binə qəsəbəsi və Sütçülü Safxozu yaşayış masivi ərazisindəki Elmir Orucov və Xəqani küçələrində zəruri yerlərdə deformasiya uğramış yararsız qrund qazılaraq çıxarılıb. Əks dolğu işləri aparılmaqla kipləşdirmə işləri görülüb və küçələr asfaltlanıb. Əvvəl bu yolun vəziyyəti çox pis idi, həddindən artıq pis idi. Adi təcili yardım boyun qaçırdı bura gəlməyə görə, yola görə gəlmirdi. Sağ olsun, indi belə yaxşıdır. Yol əvvəl ümumiyyətlə bərbad halda idi. Piyada keçmək olmurdu. Bütün elə bir bataqlığı, çala, çuxur, bataqlıq, hər yer bataqlıq idi. Bu ağır vəziyyətdə sağ olsun ki, yolu düzəltdilər, indi rahat gedib gəlmək olur. Uzunluğu 370, eni isə 6 metr olan Xəqani küçəsinin təmiri zamanı ilk növbədə çirkli gölməçələrin qurudulması və küçə boyu müvafiq təmizləmə işlərinin aparılması həyata keçirilib. Daha sonra tərtib olunmuş qrafik uyğun və texnoloji adacılıqla aparılan təmir tikinti işləri çərçivəsində lazım materiallardan istifadə edilərək 20 cm qalınlıqda yeni yol yatağı, optimal qırmandaş yatağından isə yeni yol inşası işləri aparılıb. Ardınca küçəyə yeni asfalt beton örtüyü döşənib. Təmir edilən Elmir Orucov küçəsinin uzunluğu 790 metr, ortalama eni isə 6 metrdir. Yenidən qurma işləri çərçivəsində küçə boyu yararsız qrund qazılaraq çıxarılıb, əvəzinə yararlı material tökülərək kipləşdirilib və yeni yol qatağı hazırlanıb. İlk növbədə örtüyün vəziyyəti qənaətbəxş olmayan, həmçinin torpaq əsaslı və çınqıl örtüklü olan qəsəbə daxili küçə və yollarda təmir bərpa işləri həyata keçirilir. Bütün bu işlər isə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarət altında aparılır. Ümumilikdə də Xəzər və Suraxanı rayonları üzrə təmir bərpa işlərinin görüldüyü küçələr vətəndaşların əsas istifadə etdiyi yollar olduğu üçün bu işlərin aparılması gediş-gəlişin rahatlaşmasına gətirib çıxarır. Qeyd edək ki, növbəti mərhələlərdə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən sözügedən rayonlar üzrə digər küçə və yollarda da təmir işlərinin aparılması nəzərdə tutulur.